Hər vaxtınız xeyir olsun, əziz izləyicilərim. Bugün sizə belə bir mənzil çəkib göstərəcəm. Koridor ilə daxil oluruq mənzilimizin qonaq otağına. Buyurun, baxın. Mənzil tam təmirlidir, yaşayış olmayıb. Yerləşmə ünvanı Texnikuma yaxın bir ərazidə yerləşir. Bakı-Sumqayıt yoluna paralel istiqamətdə təxminən 150-300 metr aralıqdadır. Bura mənzilimizin qonaq otağından balkona çıxış. Buyurun. Şoçik qoyulub. Bu da çölün mənzərəsi. Dediyim kimi buradan Bakı-Sumqayıt istiqamətində yoldur, görünür hal-hazırda. Çox gözəl görünüşü var. Daxil oluruq mənzilimizin zalına. Buradan koridor hissəni görürük. Mənzilimiz radno 2 otaqdan ibarətdir. Sahəsi 71 kvadratdır. Qiymətin axırda deyəcəm. Bura mənzilimizin ikinci bir otağıdır, yataq otağıdır. Gördüyünüz kimi otağımız çox böyük və işıqlıdır. Sol tərəfdən daxil oluruq mənzilimizin mətbəx hissəsinə. Mətbəx də gördüyünüz kimi genişdir, işıqlıdır, təmirlidir. Buradan isə həyətə görünüşüdür. Buyurun, baxın. Deməli, mənzilimiz yerləşir 8 mərtəbəli binanın 6-cı mərtəbə, 4-cü mərtəbəsində. 4-cü mərtəbəsində yerləşir. Sahəsini dedim 71 kvadrat. Bura isə sanuzeldir. Burada təmirlidir, işıqlıdır. Tam təmir olunmuşdur. Bu isə bizim mənzilimizin giriş qapısıdır. Təkrar göstərirəm. Buradan daxil olursan düz qonaq otağı, solda yataq otağı. Bu isə mətbəxə gedən yol. Birinci isə sanuzeldir. Qiyməti 106 min manatdır. Buyurun, zəng vurun. Profildə nömrəmiz vardır.